Afşar Salmanbəyli aşağı Afşar Xocavənd avtomobil yolunda yenidən qurma işləri son mərhələdədir. Layihənin birinci mərhələsi üzrə aparılan işlər çərçivəsində ilk olaraq Afşar kəndinə gedən 10 kilometrlik yol inşa edilib. Yaxın günlərdə Afşar kəndinin 5,6 kilometrlik daxili yollarının asfaltlanması və kənd ərazisində yuxarı Qarabağ kanalı üzərində bir aşırımlı körpünün inşasına da start veriləcək. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Azəryol Elmi Tədqiqat Layihə İnstitutu tərəfindən avtomobil yollarının 5-ci texniki dərəcədən 4-cü texniki dərəcəyə uyğun təkmilləşdirilməsi məqsədilə yol layihəsi hazırlandı. Layihəyə uyğun olaraq yolun bir neçə marşrut üzrə yenidən qurulmasına start verildi. Bu, Afşar, Salmanbəyli, Aşağı Afşar və Xocavənd kəndlərinə gedən 27,4 km uzunluğa malik yollar, həmçinin 5,6 km Afşar, 2,9 km Salmanbəyli, 4,5 km Aşağı Afşar və 0,6 km Xocavənd kəndlərinin daxili yollarıdır.